Deməli bu videoda sizə ədəvdən geri gələn pulları necə kart hesabına yatıra bilərsiz, onu göstərəcəm. Bir bank tətbiqinə daxil olursuz. Bunun linkin videonun açıqlama hissəsində qoyacam və burada bir dəqiqə tətbiq açılsın. Deməli tətbiq açılandan sonra sol tərəfdə iki xəttin üzərinə vurub bonuslara daxil olursuz. Burdan ədəvə geri alın üzərinə vurursuz və belə bir səhifə açılır. Burada aşağıda Sizin vurduğunuz ədvilərdir, yəni ədvilərin çəkləridir. Yaşıl rəngdə olanlar gözləmədədir, qırmızı rəngdə olanlar isə ödənilənlərdədir. Deməli, burada gözlənilən pul 13 manat 52 qəpi idi, amma yuxarıda 5 manat 20 qəpi də var. 5 manat 20 qəpi nədir? 5 manat 20 qəpi sizin hesabınıza oturan puldur. Amma bu sizin hesabınıza, yəni birbaşa kart hesabınıza yox, yəni sizin ADEV geri al portalına oturan hesabınızdakı olan puldur. Həmin pulu indi sizə lazımdır ki, karta 30 qəhrasınız və gedib onu bankomatdan çıxarasınız. Deməli bunu karta köçürməzdən əvvəl həmin bu məbləğ 5 manat olmalıdır. Yəni ki, 5 manattan az olan məbləği karta köçürmək olmur. Burada 3-cü seçim köçürmənin üzərinə vurursunuz. Beləcə bir səhifə açılır. Ən yuxarıdakı mənim kart hesablarımın arasında dürmə Yuxarıda ADV-nin məbləği yazılır, yəni maksimum 5 manat 20 qəpiyisin ADV-niz var. Bunu 5 manatın köçürdə bilərsiz, yəni 5 manat və 5 manatdan yuxarı, 5 manatdan aşağıını qəbul etmir. Aşağıda kart və hesabı seçin, öz kartınızı seçirsiniz və həmin məbləği daxil edirsiniz. Mən 5 manatı daxil edirəm və davam et və gözləyirəm. Məbləğ 5 manat, komissiya 0 və sizin kartınızın ad-familiyası kodu yazılır test edib. Nömrənizə kod gəlir, həmin kodu burada qeyd edirsiniz. Və yaxud o pulu öz hesabınıza göndərməyi birbaşa göndərməmişdən əvvəl siz burada bunları ödəyə bilərsiniz. Məsələn, telefonunuza kontur vura bilərsiniz, kommunal ödənişlər, internet ödənişləri, TV ödənişlər, telefon ödənişləri, sığorta, təhsil, xeyriyyəçilik və yaxud hətta oyuna pul vurursuz, bank xidmətləri, kreditlər və cərmələr. Bütün qulları Həmin o karta pulu göndərmədən də eləyə bilərsiz. Amma yox, əgər bunları etmək istəmirsinizsə, birbaşa ADVN-i öz kartınıza göndərib bankomatdan həmin pulu çıxartmaq mümkündür. Kanala abunə olub videonu bəyənməyi unutmayın.